Türkiye'den sonra Gürcistan'ın Batumi limanına yan alan Rusiyalı turistleri daşıyan kruiz gəmisi karşı durmaya səbəb olub. Məlumata görə hətta saxlanılanlar var. Bu barədə az sonra ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xəbərlərin saat 15 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. İşğaldan azad edilmiş ərazilər üzrə şəhər günləri təsis edildi. Prezident İlham Əliyevdən mühüm sərəncam. Mənim uşağım da orada yoldaşım qucağında yıxıldı, kəllə beyin travması aldı. Soyuğa düşdü, maroza düşdü, hemen şəhid oldu orada da. Erməni silahlı birləşmələri Meşəli kənd sakinlərinə hansı işgəncələri verib, şahidlər danışır. Gürcistan'a səfər edən Rusiyalı turistlər etiraza səbəb oldu. Polislə qarşı durma baş verdi. Saxlanılanlar var. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Azərbaycanın işğaldan azad edilmiş əraziləri üzrə şəhər günləri təsis edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncamı imzalayıb. Sənədə əsasən hər il 26 avqust Laçın şəhəri günü, 4 oktyabr Cəbrayıl şəhəri günü, 17 oktyabr Füzuli şəhəri günü, 20 oktyabr Zəngilan şəhəri günü, 25 oktyabr Qubadlı şəhəri günü, 8 noyabr Şuşa şəhəri günü, 20 noyabr Ağdam şəhəri günü, 25 noyabr Kəlbəcər şəhəri günü kimi təntənəli şəkildə qeyd olunacaq. Türkiyədə səfərdə olan Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Türkiyəli həmkarı Hakan Fidan arasında görüş olub. Öncə təkbətək görüşən nazirlər iki tərəfli əlaqələrin hazırki durumunu, gələcək inkişaf perspektivlərini və regiondakı vəziyyəti müzakirə ediblər. Daha sonra nümayəndə heyətlərdən iştirakı ilə geniş tərkibli görüş olub. Nazirlər görüşün yekunları ilə bağlı mətbuat konferansı keçirib. Qeyd edək ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan da bugün Azərbaycanın Xarici İşlər Nazirini qəbul edəcək. Heydər Əliyev adına Hərbi İnstitutun tədris planına uyğun olaraq kursantlar düşərgə toplanışına cəlb olunub. Hərbi hissənin ərazisində keçirilən toplanışda kursantların müxtəlif mövzular üzrə intensiv hazırlığı həyata keçirilib. Heydər Əliyev adına Hərbi İnstitutun tədris planı və proqramına uyğun olaraq, kursantlar çöl şəraitində keçirilən düşərgə toplanışına cəlb olunub. Hərbi hissənin ərazisində keçirilən toplanışda kursantların müxtəlif mövzular üzrə intensiv hazırlığı həyata keçirilir. Kursantlar günün nizam qaydalarına uyğun olaraq, keçirilən məşğələlərdə nəzəri və praktiki vərdişlər qazanır. Fiziki və sıra hazırlığı üzrə tədbirlərdə fəal iştirak edirlər. Poligonda keçirilən atış çalışmalarının yerinə yetirilməsi zamanı müxtəlif silahlardan istifadə vərdişləri təkmilləşdirilir. Eləcə də döyüş meydanında hədəflərin aşkar edilərək ateşlə məhv edilməsi və digər tapşırıqlar praktiki yerinə yetirilir. Bundan başqa komando hazırlığı proqramı çərçivəsində dağ hazırlığı təlimlərində iştirak edən kursantlar döyüş vərdişlərini daha da təkmilləşdirirlər. Azərbaycan və Özbəkistan Müdafiə Nazirlikləri arasında imzalanmış 2023-cü il üçün iki tərəfli əməkdaşlıq planına əsasən UZAZ 2023 kompüter dəstəkli taktiki komanda qərargah təlimi başlayıb. Müdafiə Nazirliyindən verilən məlumata görə Daşkənd vilayətinin Çirçik poligonunda keçirilən birgə təlimin birinci mərhələsində iki ölkənin hərbi qulluqçuları xüsusi döyüş fəaliyyətlərinin təşkili və planlaşdırılması üzrə tapşırıqları kompüter və xəritə üzərində icra ediblər. Təlimin əsas məqsədi qarşılıqlı təcrübə mübadiləsinin aparılması, hər iki dövlətin hərbi qulluqçularının qarşılıqlı əlaqədə fəaliyyətinin təşkili, həmçinin qərargah zabitlərinin xəritə üzərində qərar qəbul etmə bacarıqlarının artırılması, onların peşəkarlıq və hazırlıq səviyyəsinin daha da yüksəldilməsidir. Bu 1991-ci il dekabrın 23-də Xocalı rayonunun Meşəli kəndində azərbaycanlılara qarşı amansız zorakılıqlar törədən erməni silahlı birləşmələrinin üzvlərindən biri olan Vagif Xoçataryanın saxlanılması ilə bağlı xəbər vermişdi. Həmin hadisələr zamanı soydaşlarımız dəhşətli işgəncələrə məruz qalıb, ən yaxınlarını itiriblər. Əməkdaşlarımız faciə şahidlərindən olan Kamran Rəcəbovla söhbətləşib. İzləyək.
Onun özü mən tanımırdım şəxsən. Atası Şərkəzidir, onu tanıdım. Qardaşı İlya Badara Xankəndi maşını sürürdü. Çox millətçi idilər. Gedəndə mənim uşağım da orada yoldaşın qucağında yıxıldı. Kəllə beyin travması aldı. Soyuğa düşdü, maroza düşdü. Həmən şəhid oldu orada da. Həmən soyqırım günü, qırğın gündə mən də orada olmuşam. 22 dekabr 91-ci il tarixdə səhər tezdən erməni quldurlar meşənli mühasirə almışdı. Mən özüm də orada təzə yaranmışdı, heç bir ay olmazdı. Özüm könüllü batalyonun üzvüydüm. Mən özüm meşənli çıxan zaman güllə yarası aldım. Bizim orduda sağ olsun gün Laçında o sərhəddə tutduğu Vaqifdir. Onun özü mən tanımırdım şəxsən. Atası Şərkəzidir, onu tanıdım. Qardaşı İlya Badara Xankəndi maşını sürürdü. Çox millətçi idilər. Badaradan elə bil ki, orada həmən 306 motorcunun ordusu ilə bərabər Badara cəmaatı da oradaydı. 1000 nəfərətən evidir. Hamısı gəldi, çox böyük soyqırım yaratdı. Mənim yoldaşım, məsələn, qucağında bir yaşı 7 aylıq Rəcəvov Mərhəmət Kamran oğlu, biz Meşəlidən Qaracava pənah gətirdik. Gedəndə mənim uşağım da orada yoldaşım qucağında yıxıldı, kəllə beyin travması aldı. Soyuğa düşdü, maroza düşdü, həmən şəhid oldu orada da. Onu qəşək tanıyırdım, Kərkəzdə tanıyırdım. Bu Vaqifin özün yox, Vaqif özü Badarada doğulsa da Xankəndə yaşayırdı. Amma İlyanı qəşək tanıyırdım, elə biz Meşəlidən 5 kilometr gəlirdi Badara kəndinə. Sizi yolda götürürdülər? Yox, götürürdülər. İlyanı qəşək tanıyırdım, deyəcəyini deyirəm. Xankəndinə gedəndə İlyanı avtobusuna gedirdi. İlyanı özünü tanıyırdım, Kərkəzi tanıyırdım. Orada Urben ölmüşdülər. Armay Sernesin başçısı oğluydu. Orada onun ölümündə Noruzlayını günahlandırdılar. Onlar görə nə qədər vəhşidirsə, Badaradan 30 atan ailə, ev, erməni. Noruzlayın evi mühasirə aldılar. Noruzlayının özün və iki dənə qızların, cavan qızları və oğlu, Zakiridir, polisidir. O, Adila xala. Bir evdən 5 nəfər qırdılar da, vəhşi nə deyən şeydir ki? Vəhşi, Noruzlayın evi mühasirə aldılar, Noruzlayın iki dənə qızın da imkan vermədilər. Kadınlara elə şərait yaradılar, kaldur yaradılar, kadınlar gedəydi də. Amma Noruzlayın evində 5 nəfərin 5-in də vəhşəsinə öldürdülər, şəhid oldu. Ən millətçidir də, devlət müharibəsi, Erməni-Müslüman müharibəsi, bəzi müharibələrdə kadına deyəmirlər, həkimlərə deyəmirlər. Amma onların əlində alacaq olsa Azərbaycanın qanını içərlər. Davam edirik. Gürcüstanın Batumi limanına yan alan Rusiyalı turistləri daşıyan kruiz gəmisi etirazlara səbəb olub. Belə ki, Türkiyədən yola düşən turistləri etirazçılar qarşılayıb. Hadisə zamanı nümayişçilərlə polis əməkdaşları arasında qarşı durmada yaşanıb. Rusiyalı turistləri daşıyan Astoria Grande Cruise Liner'nin Gürcüstanın Batumi limanına növbəti səfəri də etirazla qarşılanıb. Türkiyənin Trabzon limanından yola düşən gəmini iyulun 30-u gecə saatlarından etibarən əllərində Gürcüstan və Ukrayna bayraqları, həmçinin müxtəlif plakatlar tutan aksiyacılar qarşılayıblar. Etiraz aksiyasında müxalif Vahid Milli Hərəkat Partiyasının üzvləri də iştirak ediblər. Aksiya zamanı polislə qarşı durma olduğu, çox sayda nümayişçinin saxlanıldığı bildirilir. Məlumat üçün bildirək ki, etirazçıların azadlığa buraxılması tələbi ilə iyulun 31-i axşam saatlarında Batumidə geniş miqyaslı aksiyanın keçiriləcəyi planlaşdırılır. İranda təlim təyyarəsi qəzaya uğrayıb, nəticədə 2 nəfər həyatını itirib. Bu barədə məlumat ölkənin media orqanlarında yayılıb. Faktla bağlı araşdırma aparılır. İranın təlim təyyarəsinin qəzaya uğraması nəticəsində 2 nəfər ölüb. Məlumatı İran mediası yayıb. Bildirilib ki, hadisə iyulun 31-i səhər saatlarında ölkənin Əliborz əyalətində yerləşən Payam Beynəlxalq Havalimanında baş verib. Qəza təyyarə uçuş zolağına çatmazdan əvvəl baş verib. İlkin məlumata görə hadisəyə səbəb təyyarədə yaranan texniki nasazlıq olub. Bildirilib ki, qəza nəticəsində pilot kursant Əmir Hüseyn Mahmudi və pilot təlimatçı Nəvid Ərəbi müqəddəm ölüb. Faktla bağlı araşdırma aparılır. Nigerdə ixtişaşlar səngimək bilmir. Bu dəfə Fransa səfirliyinin qarşısında minlərlə insan toplaşaraq sözü gedən ölkəyə qarşı etirazlarını bildirib.
Fransa ve Qərbi Afrika ülkelerinin iqtisadi birliğine karşı çıkan vatandaşlar "Rədd olsun Fransa" kimi şuarlar seslendiriblər. İyulun 31-i Nigerin paytaxtı Niamey'də yerleşen Fransa səfirliyinin karşısında etiraz aksiyası keçirilib. Minlərlə insan Fransa ve Qərbi Afrika ülkelerinin iqtisadi birliğine karşı keçirilen aksiyada iştirak edib. Etirazçılar səfirliyin karşısına toplaşarak "Rədd olsun Fransa" şuarını səsləndiriblər. Aksiya iştirakçılarının arasında Rusiya bayrağını dalgalandıranlar da olub. Bildirək ki, etirazların əsas səbəbi ölkədə xarici bazaların olmasıdır. Belə ki, Niamey'de Fransa'nın en büyük hərbi hava bazası yerleşir. Yerli əhali diplomatik nümayəndəliyin qapısındakı Fransa səfirliyi yazısı olan lövhəni qopararaq binaya daxil olmağa cəhd edib. İxtişaşa baxmayaraq, Fransa hökuməti hələ də Nigerdən öz vətəndaşlarının təxliyəsi ilə bağlı qərar verməyib. Ölkə prezidenti Emmanuel Macron isə fransızlara qarşı hücumlara sərt cavab verəcəyini vəd edib. Türkiye'nin İstanbul şehrinin Ataşehir rayonunda 17 mertəbəli biznes mərkəzinin fasadında yangın başlayıb. Hadisə yerinə çox sayda yangın söndürən cəlb olunub və hazırda alovun söndürülməsi üçün işlər görülür. Yangının səbəbləri araşdırılır. Devam edirik. Dövlət Neft Şirkətinin vitse-prezidenti vəzifəsində çalışmış Süleyman Qasımov, SOKAR prezidenti Rövşən Nəcəfovun iqtisadi məsələlər üzrə müşaviri təyin edilib. Süleyman Qasımov həmçinin Petkimin idarə heyətinin sədri, SOKAR Türkiyə və SOKAR Ukrayna idarə heyətinin üzvü olaraq da fəaliyyətini davam etdirəcək. Xatırladaq ki, Süleyman Qasımov 2006-cı ildən Dövlət Neft Şirkətinin iqtisadi məsələlər üzrə vitse-prezidenti vəzifəsində çalışıb. Ötən il SOKAR'ın Türkiyədəki törəmə şirkəti olan Petkimin idarə heyətində edilən dəyişikliyə əsasən Süleyman Qasımov idarə heyətinə rəhbərliyə edir. O bu vəzifəyə sabiq SOKAR prezidenti, hazırda İqtisadiyyat Nazirinin müavini Rövnəq Əbdullayev əvəz edir. Masallıda ər arvadını qətlə yetirib, daha sonra isə özünü öldürməyə cəhd edib. Ailə münaqişəsi hansı səbəbdən baş verib sıradakı sujetdə? Masallıda ər arvadını öldürüb hadisə Təklə kəndində qeyd alınıb. 47 yaşlı Yalçın Məmmədov həyat yoldaşı 44 yaşlı İlkanə Məmmədovaya bıçaqla xəsarəti yetirərək qətlə yetirib. Qətlin ər və arvad arasında yaranmış mübahisə zəminində baş verdiyi bildirilir. Bizə zəng elədilər, deyirlər ki, belə bir hadisədir, aparıblar Masallıya. Mərkəzi xəstəxanəyə biz də gəldik bura. Yaşadıkları evlərində olub hadisə. 3 yaşında bir uşağı qalıb. Hörməti var mənim evladımın, onların tayfalarını danışdırır. Nəfəri gəlin olmalığını onlardan soruşur. Çünki onlarla yaşayır, mənlə yaşamayıb, orada yaşayır. Və onlardan soruşun, onlar desinlər. Yalçın Məmmədov həyat yoldaşını öldürdükdən sonra özünə də xəsarət yetirib. O Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstə döş qəfəsinin kəsilmiş, deşilmiş yaraları diaqnozu ilə xəstəxanamıza daxil olmuşdur. Vəziyyəti qan itmə səbəbindən çox ağır olduğundan dərhal əməliyyatxanaya yerləşdirilmişdir. Hal-hazırda vəziyyəti ağır olduğundan reanimasiyada intensiv terapiya görməkdədir. İlkanə Məmmədovanın meyiti müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Ekspertizanın verəcəyi rəydən sonra ölümün dəqiq səbəbi məlum olacaq. Qeyd edək ki, mərhum doğulduğu Cəlilabad rayonunun Göytəpə şəhərində dəfn olunacaq. Faktla bağlı cinayət işi başlanıb, istintaq davam edir. Səhhətimizdə problem yaranan kimi üz tuturuq apteka. Dərmanlar da kömək etmədiyində gedirik həkim qəbuluna. Lakin Oğuz sakini inandırır ki, bunlara ehtiyac yoxdur. Yetər ki, yanınızda zəli olsun. 10 ildən çoxdur ki, bu heyvanların təsərrüfatını yaradan Fəxrəddin Mustafayev deyir, zəllərin müalicə etmədiyi xəstəlik yoxdur. Yetmiş iki yaşım var, mələri xəstəxana, aptek
Haradadır bilmirəm. İğne nə tər olur bilmirəm. Dərman nədir bilmirəm. 10 ildən çoxdur zərişinə məşğul. Mən bu işə başlayanda Oğuzun Qəbələnin ərazisində bir dənə zəli yox idi. Özümdə artırdım. Bu aləvi bundan istifadə edirik. Haran ağrıyır buram. Qoyura bir dənə zəli. Əsas məsələ temperaturdur. Bu soğukkanlı heyvan olduğu üçün istidə bu qırılır. Məsələn, 35-40 dərəcədən yuxarı temperaturda bunun bir dənəsi sağ qalmaz. Hamısı qırılır. Təbiətdə bu özünü verir torpağa. Torpağın altına girir, özünə havaya uyğun girir torpağın altına. Amma belə yetişdirəndə biz yenə onu qoruyaq. Qoyun qanı ilə, mal qanı ilə, cöngə qanı ilə, belə o qanı alırıq o qəssablardan. Gətiririk, onu istidirik, mikserlə onu çalıb təmizləyə və tərkibinə dərman var. O dərmanı vurub veririk, onlara yiyirlər. Sorurlar daha doğrusu. Həkimlər də gəlir, deyir ki, mənə məsələn zəli lazımdır, alırlar. Zəlilərin qiyməti çəkisinə görə dəyişir. 20 qəpikdən başlayır, 2 manata qədər bir dənəsi. Zəli ümumiyyətlə bir dəfə istifadə olunur. Bir dəfədən sonra o tullanır. Mən o zəli alan yoldaşlara da o həmişə tövsiyə edirəm ki, tullayanda elə har olsa tullamayın. Toğuqcuya, qurtquş yeməsin bunu. Bunu ancaq su hövzələrinə bıraxmaq lazımdır ki, o su hövzələrində bu yaşasın, nəsil versin, artsın. Zəlinin müalicə eləmədiyi xəstəlik yoxdur. Amma nöqtələri var. O kitablarda göstərir ki, hansı xəstəliyə, hansı nöqtədən qoyulmalıdır. O nöqtələrdən qoyulanda effekt verir. Deməli, əslində çəkiyə görə, hər çəkiyə görə bir dənə zəli qoyulmalıdır. Məsələn, əgər 50 kilosansa, 50 dənə zəli qoyulmalıdır. Bədənin bütün sistemi hüceyrədən ibarətdir. Bütün hüceyrələr qanla qidalanır. Zəli də ancaq qanı təmizləyir, qanı qidalandırır. Belə dəyərli izləyicilərimiz, sözünüzə elə baxın ki, nə zəlilərə, nə də dərmanlara ehtiyac qalmasın. Saatın əsas xəbərlərini operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.